Rəbiya çox şeyi biz eyləmədən man deyirik. Rəbiya çox şeyi biz eyləmədən man deyirik. Gündə 3 dəfə namaz qılmağa iman deyirik. Namazı var, orucu var, amma iman yoxdur. Çox təəssüf ona da əhli müsəlman deyirik. Əsli iman axı tək şərti ibadətdə deyil. Nəyi ki davranırıq sadə və asan deyirik. Əli Zəhra qoyuruq ismini övladımızın. Gəl əzizlər kənama, biz ona şeytan deyirik. Dərk də qılmırıq heç onlar ara, şeytan ara. Bu nə bənzətmədi, ya Rəb, bu nə nöqsan deyirik. Gedirik Məkkə Xorasanə ticarətdən ötür. Kömək olsun bizə qoy, Məkkə Xorasan deyirik. Kasıbın nə işi qalır, ortada dəfn eyləmirik. Kasıbın nə işi qalır, ortada dəfn eyləmirik. Varlının ölsə iti, verməli eysan deyirik. Bu nə təqvadır, nə dindir, nə müsəlmanlıqdır. Bu nə təqvadır, nə dindir, nə müsəlmanlıqdır. Yarımız nifrin edir, yarı da böhtan deyirik. Arxası can edirik qeybəti din qardaşının. Üz-üzə gəldi canma, can eşidib can deyirik. Seyid Eldar, sənə sildiyini xuda aşiqisən. Kömək olsun sənə qoy, sahibi dövran deyirik. Kömək olsun sənə qoy, sahibi dövran deyirik.